Salam əziz izləyicilər, bugün mən Emil Əlizadə sizinlə ölçü vahidləri haqqında yeni bir mövzuya toxunacaq. Bugünkü mövzumuz həcm vahidləri olacaq. Mövzuya başlamazdan əvvəl qısa bir xatırlatma edim. Videolarımız sizin üçün də faydalıdırsa və videoların davamlı formada paylaşılmasını istəyirsinizsə, eləcə də bizə dəstək olmaq istəyirsinizsə, indi videonun aşağısından elə kanalımıza daxil olub abunə ola bilərsiniz. Eləcə də heç bir ödənişsiz video dərsi itirmək istəmirsinizsə, kanalımıza daxil olandan sonra bildirişləri də aktiv edə bilərsiniz. Belə olduğu təqdirdə indən sonra paylaşılacaq hər bir videodan xəbərdar olacaqsınız və heç bir video sizin gözünüzdən qaçmayacaq, rahatlıqla MİQ imtahanına hazırlaşa biləcəksiniz. Bundan əlavə, həm ödənişli, həm də ödənişsiz dərslərimizə qoşulmaq üçün yuxarıda bir əlaqə nömrəsi var, 070-611-3303. Bu nömrə ilə əlaqə saxlayaraq, həm ödənişli, həm də ödənişsiz dərslərimiz haqqında məlumat əldə edə bilərsiniz. Eləcə də müəllim ol, Instagram səhifəmizə daxil ola bilərsiniz. Bundan əlavə Telegramda ödənişsiz dərslərimiz paylaşılır ki, bu zamanda siz oraya daxil olub müəllimlərimizin paylaşdığı videoları görəcəksiniz, öz suallarınıza ünvanlayacaqsınız və digər müəllim yoldaşlar sizin suallarınızda sizə kömək eləyəcək, siz də digər müəllim yoldaşlarımıza kömək eləyəcəksiniz. Yəni, mütəmadi ödənişsiz bir qrupdur, özü hazırlaşan, MİQ özü hazırlaşan hər bir müəllim dəvətlidir. Yəni orada sadəcə müzakirələrlə siz öz dərsinizi öyrənəcəksiniz, suallarınızı işləyəcəksiniz. Keçirəm dərsimizə. Digər mövzularda həcm və yaxud uzunluq digər bundan əvvəlki video dərslərdə hər bir ölçü vahidi haqqında qısa qaydalar qeyd etmişdim. Hər biri haqqında. Əgər izləməmisinizsə elə bu video bitəndən sonra digər ölçü vahidləri haqqında olan dərslərimizə də baxa bilərsiniz. Bugünkü həcm vahidləridir. Həcm vahidləri nələrdir? Kub metr, kub santimetr, kub desimetr, kub metr, kub kilometr və yaxud millimetrin kubu, santimetrin kubu, yəni bu formada deyə bilərsiniz. Artıq bu qiymətlər sizin üçün çox tanış gəlir. Gəlin əvvəlcə buraya yazaq. Millimetr var, santimetr var, desimetr var, metr var və kilometr var. Düzdür? Kilometr. Biz bunları əvvəlki dərslərdə eşitmişdik. Bəs bunlar haqqında qısa bir xatırlatma idi. Uzunluq ölçü vahidləri idi. Millimetrdən santimetrə 10 idi. Santimetrdən desimetrə yenə 10 idi. Desimetrdən metrə yenə 10 idi. Metrdən kilometrə 1000 idi. Uzunluq bunlar idi. Sahə ölçü vahidləri var idi. Yenə bu millimetrdən istifadə edirdik. Santimetrdən, desimetrdən, metrdən və kilometrdən. Sadəcə sahədə bunun kvadratlarından idi. Bir figurun sahəsi necə tapılırdı? Eni uzunluğa vurularaq. Biz də sahədə kvadratlardan istifadə etdiyimizə görə, bax, ölçü vahidlərini indi daha da dərk edəcəksiniz. Millimetrdən santimetrin kvadratına keçmək üçün, bax, bayaqdan ona vururdum, düzdür. İndi onun kvadratına vuracaqdınız, olacaqdı 100. Santimetrdən desimetrə keçmək üçün yenə bax, 100-dür. Desimetrdən metrə keçmək üçün yenə 100-dür. Bəs bir də metrdən kilometrə keçəndə artıq burada daha böyük bir qiymət alınır. Bu qaydada. Deyəcəksiniz ki, bəs biz metrdən kilometrə axı belə keçməmişdik. Çünki metrdən kilometrə keçməyən səbəbimiz o idi ki, burada ar və hektar var idi. Sahə ölçü vahidlərində metrdən kilometrin arasında ar və hektar var idi. Onlar da öz aralarında 100-100 fərqlənirdilər. Düzdür. Yəni 100-100. İndi baxın, kilometrdən metrə necə keçəcəkdiniz? Həmin orada kvadrat metrlər olanda 100-100-100. 103 dəfə bir-birinə vururdunuz. O da yuxarıdakı bu qiymət edəcəkdir. Sahə ölçü vahidləri belə idi. Uzunluq ölçü vahidləri yuxarıdakı kimidir. Yəni bunu sadəcə xatırlatma məqsədli deyirəm. Əvvəlki video dərslərdə bu haqda məlumat verilib. Bugünkü isə həcm. Həcm isə en, uzun və hündürlük. Bir figurun enin, uzunun və hündürlüyün bir-birinə vuranda onun həcmi tapılır. Uzunluq sadəcə bir ölçü vahididir, figurun uzunluğu. Sahə onun enin uzununa vurulanda, yəni iki hissənin hasılında, ona görə kvadrat metrdir. Həcm isə üç hissə enin, uzunun və hündürlüyün. Üçünün bir-birinə hasilindən yaranmış bir şeydir. İndi gəlin, bunu bu qədər əvvəlki dərslərdə məlumat bəsdir. İndi məsələ budur ki, bunlar arasında 1000-1000 fərq var. Bəs metrdən kilometrə bir dənə burada fərqlənir.
Bu formada 1 milyar 9 tane yani sıfırdan ibaret yazacaksınız. Yine diyelim, belki yazma sebebim olduğu için milimetreden santimetre sadece çesende, o yazılan milimetre, santimetre, sadece çesende 10 defa fark var. Milimetrin kvadratından santimetrin kvadratına çesende 100 defa fark var. Milimetrin kubundan santimetrin kubuna çesende yani onun kuvvetler kadar gelir. 1000 defa fark var. Bunu kaydettim. Sadece bu ölçü vaatler o kadar çok bize lazım olmayacak. Hacimde daha çok litir ve mililitreden istifade olmayacak. Daha çok bize bunlar lazım olacak. Biz onsuz da ölçü vaatleri neceliydi? Evvelki derslerde bilirdik. Böyükten kiçiğe gelirdikse vururduk. Kiçikten böyüğe gelirdikse bölürdük. Bir de bak, sizin için en esas mütlak bilmeli, ezber bilmeli olduğumuz forma budur. Bir ton nece litirdi? Bunu mütlak ama bilmeliydi. Bir ton min litirdi. 1 litre neçə millilitrdir? Bunu da bilməliyik ki, 1000 millilitrdir. 1 kub metr 1000 litrdir. 1 kub metr 1000 litrdir. Bu da bu ifadə 1 kub metr ifadəsi sizə bəlkə də tanış gəlir. Hardan tanış gələ bilər sizin üçün? Hər birimizin evində su sayğacları var və o su sayğacında sizə ay sonu ödəniş qəbzi gələndə orada kub metrlə göstərir. Elə bu kub metrin ifadəsi buradan ortaya çıxmış bir şeydir. 1 kub metr 1000 litrdir. 1 desimetrin kubu da 1 litrə bərabərdir. Bu 4 ifadəni mütləq əzbər bilirsiniz. Yuxarıdakılar isə inanıram ki, artıq dərk eləyə bildik ki, bunu necə tapacaq. İncəsək suallar üzərindən izah. Deyir 4-də 1 litr üstə qədər 770 millilitr neçə millilitrdir? 4-də 1 litr. Yəni bunu millilitrə keçirdi. 4-də 1 vur. 1 litrimiz neçə millilitr idi dedik? 1000. Bunu vuracaq 1000-ə. 4-də 1 ilə bu ixtisar gedəndə qalacaq 220. Üzr istəyirəm, 220 yox, 250. Bir anlıq 900-ü böldüm. 250 litr qalacaq. 4-də 1 litri millilitrə çevirəndə 250 millilitr qalır. 250 millilitr üstə qədər 770 millilitr. Bunu hesablayacaqsınız, o da eləyəcək 20 millilitr. Çox bizim üçün əsas lazım olan ifadə buydu. Neçə millilitr edir? 120 millilitr edir. Keçirəm növbəti hissəyə. 12 min desimetrin kubundan 3 metrin kubunu çıxanda neçə metr kubu edir? Bak, gəlin, baxaq. Bayağı izah elədim. Bunlar arasında 1000 millilik fərq var. Bir dənə metrdən kilometre keçəndə ifadəmiz dəyişir. Baxaq, düz yazdıq mı? Aha, düz yazdım. Desimetrdən metrə. Bak, desimetrdən metrə budur. Kiçikdən böyüyə gedirəm. Düzdür, desimetr kiçikdir, metrə gedirəm. Kiçikdən böyüyə gedəndə deyilmişdi ki, bölürük metr kubuna gediriksə, 12 minlə böləcəyik 1000-ə. 1000. Artıq 3 metr kubu ilə işim yoxdur, çünki metr kubundan istəyir. 3 metrin kubu bərabərdir. 12 mini 1000-ə böləndə eləyəcək 12. 12 çıx 3, yəni 9 metrin kubu. Cavabımız olacaq 9 metrin kubu. 12 min desimetrin kubunu çevirdiniz metrin kubuna. Bunu da çevirmək üçün 1000-ə böləcəyik. Kiçikdən böyüyə gedəndə dedik bölmədi. Böləndə eləyir 12. 12-dən də 3 çıxırsınız 9 metrin kubu. Keçirəm növbəti suala. Üçüncü suala baxırıq. Deyir bərbər. Həftədə 150 millilitr ətir işlədirsə, o 1 litr ətirin 4-də 3-ün neçə günə işlədər? Bak, gəlin görə, 1 litr ətirin 4-də 3-ü nə qədərdir? 1 litrimiz nə qədər idi dedik? 1000 millilitr. Düzdür. 1000-in 4-də 3-ün axtaraq. Bunlar getdi. 250 vur 3, yəni 750 millilitr. Bir daha qulaq asırıq. Həftəyə 150 millilitr işlədirsə, 1 litr ətirin 4-də 3-ün deyir. 1 litr ətirin əvvəlcə nə qədər olduğunu tapırıq ki, 1 litr 1000 millilitrdir. Onun 4-də 3-ü, yəni 750 millilitrdən söhbət gedir. Tənasüb nədir biz bilirik. Bax, gəlin tənasüb quraq. 150 millilitri bir həftəyə, yəni 7 günə işlədirsə, bir həftə neçə gündür? 7 gün. 750 millilitri x günə işlədər. Düzdür, bu ədədə tənasüb quraq. İndi x-i də bərabərdir. Çarpaz formada vuracaq. 7-ni vurursunuz 750-yə, vurursunuz 150-yə. Düzdür. Buradan da
750 ilə bu ifadə ixtisar geçsə, qalacaq 5, 7 vur 5, yəni 35 gün eləyəcək. Cavabımız olur 35 gün. Əvvəlcə millilitrə çevirdik, sonra 150 millilitri bir həftə. Bizdən günü istəyir axı, rahat olsun ki, bir həftə yazmaq əvvəlcə bunu günə çevirək. Bir həftəmiz 7 gündür. Yazırsınız, 150 millilitr 7 gündürsə, 750 millilitr x gündür. Buradan tənasübdən həll edəcəksiniz ki, x bərabərdir 35 gün. Sıra növbəti bir suala. Tutumu 5 millilitr olan çənin 5-də 3-ü su ilə doludur. Çəndən 1250 litr su işlədildi. Çəndən neçə litr su qaldı? Bax, 5000 litrlik bir çənin 5-də 3-ü doludur. Yəni görək nə qədər doludur. Dolunu tapmaq üçün vurasız 5-də 3-ə. Bu 5 ilə bunu ixtisar edəcəyiz. 1000 qaldı. 1000 vuru 3 elədi 3000. Düzdür. Deməli 5000 litrin 3000-i doludur. Bundan da 1250 litr su işlədilir. Yəni tapaq 3000-dən çıxacaq 1250-ni. Düzdür. Bu da eləyəcək 1750. İstəyirsiniz kənarda da çıxım 3000 çıx 1250. Düzdür. Sıfırlar getdi. Bu 3 bir dənə onluq verdi bura. 10-dan 5 çıxdı 5. Burada 9 qaldı. 9-dan 2 çıxdı 7. Burada da 1 qaldı. 1750 litr. Nə qədər su qaldı? 750 litr su qaldı. 3000-in 1250-sini çıxdı. Və növbəti sonuncu sual artıq sizə saxlayıram. Bu mövzunu nə qədər dərk etdiyinizi öyrənmək üçün bu sualı həll edirsiniz və mütləq formada videonun aşağısında qeyd edirsiniz. Qeyd etdikdə yaxşı olar ki, izahlı formada qeyd edəsiniz. Digər müdavimlərimiz, digər müəllim yoldaşlarımız izahını, məsələn, həllini tapa bilməyən adamlar sizin izahdan həmin sualı başa düşmüş olar. 5-də 3 hissəsi dolu olan çəndə 300 litr su var. Çənin tam dolması üçün neçə litr su əlavə edilməlidir? Və 5-də 3-ü doludur və bu 300 litrdir. Sadəcə kömək kimi deyirəm. 5-də 3-ü doludursa bu 300 litrdir. Nə qədər lazımdır ki, bu çən tam olaraq dolsun? Videonun aşağısından öz cavab variantınızı qeyd edə bilərsiniz. Bugünlük dərsimiz bu qədər. Kanalımıza abunə olub, videomuzu bəyənməyi unutmayın. Sağ olun, növbəti dərs görüşənə dək.